2017-ci ildə Azərişıq Açıq Səhmdar Cəmiyyətinin elektrik şəbəkəsində qoşulması ilə bağlı asan xidmətə 33 min müraciət olub. Nəticədə 30 min abonentin elektrik şəbəkəsində qoşulması təmin edilib. Azərişıqın asan xidmət vasitəsilə həyata keçirdiyi yeniliklər, xüsusilə Doing Business-in tələblərinə uyğun görülən işlərlə bağlı keçirilən tədbirdə belə deyilib. Həmçinin qeyd olunub ki, yaradılan xidmətin əsas məqsədi əhalinin elektrik şəbəkəsində qoşulmasını maksimum dərəcədə daha qısa vaxtda həyata keçirməklə bütün prosedurların sadələşdirilməsinə nail olmaqdır. Elektrik şəbəkəsinə qoşulmaq üçün müraciət edənlərin minə yaxını qeyri-əhali qrupuna aiddir. Qeyd edək ki, şəbəkəyə qoşulanların 80%-i buna 3 gün ərzində nail olub. Müraciətlərinə müsbət cavab verilməyən 3 min abonent isə dövlət tərəfindən qoyulan limitdən yayınmaq istəyib. Bilirsiniz, xüsusilə də qış aylarında köhnəlmiş istismar müddətini başa vurmuş xətlər artıq onlardan çox yerlərdə əsər əlamət qalmayıb və bunlar da davam etdirilərək, özünü daşıyan izolyasiyalı kabel xətləri həm soyuq havalarda, güclü küləklər əsəndə, bütün bunlar hamısı 2018-ci ildə proqramlaşdırılır və artıq onların da icrasına başlanır. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin rəsmisi Səhmdar Cəmiyyətinin fəaliyyətinin təkmilləşdirilməsi istiqamətində işlər aparıldığını deyib. Qurumun məqsədinin Azərbaycanın müxtəlif beynəlxalq təşkilatlar və reytinglərdə, həmçinin Doing Business hesabatında mövqeyinin yaxşılaşdırılmasından ibarət olduğunu vurğulayıb. Deyə bilərəm ki, qeyri-əhali abonentlərinin mövcud 0.4 kilovoltlu şəbəkədən şəbəkəyə qoşulması üçün maksimal müddət 24 gündür. Yəni, bura bir çox prosedurlar, 3 prosedur aiddir. Sənədlərin müraciəti, layihə smeta sənədlərinin tərtibatı və qoşulmanın həyata keçirilməsi. Bu, qonşu ölkələrə baxanda Azərbaycanda müddət olaraq 3 dəfə önə çəkilir. Qurumun rəsmisi həmçinin sənədsiz evlərlə bağlı Əmlak Məsələləri Dövlət Komitəsi ilə danışıqlar aparıldığını bildirib. Komitədən Azərişıq Açıq Səhmdar Cəmiyyətindən hər hansı bir arayış verməklə həmin tikilini elektrik enerjisi ilə təmin etmək mümkün olacaq. Ləman Abdullayeva, Ceyhun Mustafayev, Lezirtəvə.